Hər kəsə salam dostlar, mən Səyid. Bu gün sizə Androiddə doma probleminin həllini göstərəcəm. Doma təmiz həll eləmir, amma yenə də biraz həll eləyir, yəni də biraz az donur telefon. Ayarlara giririk telefonun. Burada aşağıda gördüyünüz kimi məndə tərtibat seçimlər var, amma sizdə bu olmayacaq. Tərtibat seçimlər gördüyünüz kimi. Əsas şey buradadır. Sizdə bu olmayacaq. Siz bu açmaq telefon haqqında gəlib quraşdırma nömrəsinə 5-6 dəfə basın. Məndə ehtiyac yoxdur. Siz artıq gəlişdirirsiniz yazır, amma sizdə 5, 6, 3, 4, yəni elə bir şeylər yazacaq. Tərtibat seçimləri gəlib aşağıda gördüyünüz kimi pəncərə animasiya qapalı. Onların hamısını mən elədiyim kimi eləyin. Söndürün hamısını. Aşağıda bir şey də var, GPU renderə məcbur edin. O isə oyunlarda donmanın qabağını alır, amma mən onu bağlayıram, lazım deyil, mən oyun oynamıram. Videomuz da bura qədər. Sağ olun, gəlin görüşlərə qədər kanala da abunə olmağı unutmayın. Sağ olun. Didn't even get to cross.